Mən açığını deyim ki, CNN Türkiyə verilən müsahibə hakimiyyətin rəsmi şərhinin, 10 noyabr sazişinin olan rəsmi şərhinin sınmasının ilk görüntüsü idi. Yəni, Prezident Əliyev ilk dəfə idi ki, 10 noyabrdan sonra ilk dəfə Rusiyaya qarşı mesaj irəli sürdü. Rusiyanın Ermənistana silahlandırılması ilə bağlı mövqeyini açıq ifadə etdi. Bir ay ərzində, hətta natamam bir ay ərzində, onun prezidenti dediyinə görə 11 yıldan 8 avqusta qədər aparılan müşahidələrdən görünüb ki, ərazidən 21 min, əraziyə 16 min erməni gəlib. Biz apardığımız müşahidədir. Və orada çox açıq şəkildə ifadə edib ki, oraya nəyin gəlib, nəyin getdiyini dəqiqliyi ilə müşahidə edirik. Və burada Rusiya yönəli mesajın verilməsi ki, nə qədər pulsuz silah verirlərsə, versinlər, onsuz da orada silahlanma balansını poza bilməyəcəklər. Biz öz vəsaitimiz hesabına istənilən qədər silah alıb yığacaq. Yəni, bu artıq müharibə retorikasıdır. Bu artıq müharibənin başlayacağına və müharibənin bitməməsinə, kapitulasiya aktının imzalanmamasına, erməni qoşunlarının məhv edilməməsinə, müharibənin olmayacağına dair verilən bəyanatların hamısının təksib edilməsi üzərindən xətt çəkilməsidir. Bu, CNN Türkiyə verilən müsahibə göstərdi ki, Vətəndaş və İnkişaf Partiyası, Yeni Azərbaycan Partiyası daha düzgün mövqe qoyub onu noyabrda. Onlar deyirdilər ki, biz ermənilər darmadağın etdi, 3 gün bundan qabaq Prezident Əliyev deyir ki, onlar yeni müharibəyə hazırlaşırlar. Yəni, hamıya aydın olmalı idi ki... Prezident sual kimi qoydu, amma... Bir söz, ilk dəfədir ki, bu ritorika gündəmə gəlirsə 9 aydan sonra, bu deməkdir ki, Azərbaycan hakimiyyətinin əlində təksib edilməz və təhlükəli həddə çatmış həmin ərazilərdə baş verən hadisələr var. Olmasaydı belə danışılmazdı. Olmasaydı belə danışılmazdı. Biz hakimiyyətimizin siyasəti ilə tanışıq, onların davranışından məlumatlıyıq. Ən təhlükəli hadisələr belə bu aylar ərzində örtbastır edilib. Ən təhlükəli təxribatlar belə cəmiyyətin bundan məlumat olunub. Biz erməni mənbələrindən, rus mənbələrindən məlumat almaq məcburiyyətində olmuşuq. Bu hakimiyyətin siyasətidir. Rəsmi siyasi xəttin düz olmasını təsbit eləmək üçün, cəmiyyəti aşılamaq üçün daim örtbastır edilib reallıqlar. İndi görün, nə dərəcədə oradakı davranış, Rusiyanın davranışı təhlükəlidir gəlib çatıb ki, Prezident Əliyev həm Rusiya, həm Ermənistana, hətta İrana da müəyyən qədər mesajlar ünvanladı və mövqə nümayiş etdirdi. Mən onun mövqəyi ilə şərikəm, hesab edirəm ki, bu həddə gəlib çatmış münasibətlərə ondan da sərt mövqə ifadə eləmək olar. Maraqlı başqa bir detal var. Maraqlı başqa bir detal olması odur ki, Prezident müharibə dövründə 44 gün verdiyi məkanda müsahibə verdi. Mən ona diqqət yetirdi, cəmat yoxsa yox. Həmin Prezident Administrasiyası, Prezident İqamətgahının, Zulubadakı İqamətgahının məhz o örtüyün altında 44 gün ərzində müsahibə verdiyi məkanda müsahibə verdi. Mən o məkanda müsahibəsini görməmişdim müharibədən sonraki dövrdə. Bu insanların təhdəl şuurunda müharibə dövrü ilə assosiasiya olunan məkandan müsahibə verilməsi cəmiyyətə müharibəyə hazır olun deməkdir. Belə-belə məsələ deyil. O məkanın seçilməsi Azərbaycanda yenə də müharibə ola bilər və yaxud da ki, 44 gün ərzində qalib xətti yürüdən bir hakimiyyətin nümayəndəsinin görüntüsünü yaratmaq, ictimai şuurda formalaşdırmaq, obrazını yenidən formalaşdırmaq niyyəti güdülən müsahibədir. Əlbəttə ki, CNN Türk'ün gəlməsini mən təsadüf saymıram. Müsahibənin, məhz bu cür müsahibənin CNN Türkiyə verilməsini də təsadüfi görmürəm. Burada həm Amerika Birləşmiş Ştatları var, həm Türkiyə var. CNN ABŞ kanalıdır, Türkiyədə burada həmin redaksiyasıdır kanalın və bu müsahibənin gedişatında müharibə dövründə olduğu kimi Türkiyəyə doğru mesajlar oldu. Onda sual olunur. Hörmətli Prezident Əliyev, bu 9 ay ərzində bir dəfə niyə həmin Türkiyəyə səfər etmədi? Niyə Ankarada gedib xalqa, Türkiyə xalqına münasibət ifadə etmədi? Bunun qarşılığında 2 dəfə Rusiyada səfərdə oldu. Yəni, bu kimi məsələlər bir daha göstərir ki, Azərbaycan hakimiyyəti strateji deyil, simptomatik, reflektiv hərəkət edir. Yanlış bax buradadır. Və Prezidentin yenidən son səfərində, Laçın və Kəlbəcərə olan səfərində hərbi formada görünməsi bir daha göstərir ki, müharibə Azərbaycanda bitmir, müharibə təhlükəsi var. Prezident də bunu açıq ifadə elədi, oradan mesajlar verdi.